Üçüncü seriya. Nə xəbər var, Əbiz Beyt? Bura kimi hər şey sənə xeyir nədir, Valid? Bir mihrab və üç imam cəmaat, bundan yaxşı nə ola bilər? Məlvin təqsiri olsa, xəlifə tərəfindən təmbih ediləcək. Bizim heç bir günahımız yoxdur. Küfənin əmrinə qarşı müxalif olmaq küfənin parçalanmasına gətirib çıxaracaq. Bu işin günahı kimin boynundadır? Şeyx bilə-bilə də müxalifətçiliyə eləsə günahkar sayılmır? Allah adına. Məsələ aydındır. Şeyx Allah Rəsulunun xadımı olur. Vəlid kimdir? Allahını fasik adlandırıb, biz ona necə iqtida edə bilərik? Əbu Musa Əşəri haqqı gizlədir. Müsəlmanların işinə bir canlı bir bağ günahdır. Dinə can yandıran bir tərəf qalmış. İki tirəli yaranır. Xalifənin Kufədən xəbəri yoxdur. Nə deməkdir? Şeyx müxalifəti ilə xalifəni xəbərdar eləmək istəyir. Nəyə lazım bu parçalanma? Həm bu dünyasını, həm də ahirətini qazanmaq istəyənlər Vəlidə iqtida edirlər. Bir tərəflər və dünyanı tərk edənlər Əbu Musa Əşəriyə. Nə bu dünyası, nə də ahirət olmayanlarsa şeyxə. Şeyx də ki, hələ gəlib, çıxmayıb buralara. Sən isə beyyəti pozduğuna görə cəhənnəmliksən. Kəs səsini, kafir! Qutan, bəs sən kiminləsən şeyxlə ya Vəlidlə? Vəlidin canı nə məhkənmiş, xanım. Elə bildim dünən oxla öldürmüşəm onu. Qadın oxu kişini öldürməz, diz çəkdirər. Gəl. Gör nə günə salmışsan Vəlidi. Naz eləmə qız. Mən bilirəm sənin ürəyindən nələr keçir. Vəlidə iqtida eləmək haramdır. Şeyx, bu nə dəhşətli bidətdir? Allah evinin bir mehrabı var, onu da Vəlid qəsb eləyib. Əbu Musa Əşəri Kufə bir tərəflərinin imamıdır. Sən də ki, imamlıq iddiasındasan. Bir məsciddə neçə imam cəmaat namaz qılar? Müstəhəbdir bir namaz qılansan. Bunların hamısı cahillik əlamətidir. Kəbədə hər qəbilə öz bütünə ibadət eləyirdi. Hansı bütün bəzəyi çox olsaydı, qəbiləsinin imkanlı olduğunu göstərirdi. Hazırda Kufə elə həmin günləri yaşayır. Bu məsciddə namaz qılmaq haramdır. Malik, inana bilmirəm. Bu ata balanın nə yaman fitnəkar fikirləri varmış. İlahi, bu fitnəkar cəmaatı özünü hidayət elə. Allah-u Ekber!
hökmünə iqtida eləyək? İqtida elə, amma niyyət yox. Malik, biz namazda Vəlidə yox, Allaha səcdə edirik. Vəlid qəbilə təəssüb keçdiyini qızışdırmaqla qəbilələr arasında qan salmaq istəyir. Əgər Əbu Musa Şəri Vəlidin çirkin niyyətindən xəbərdardırsa, dünya hərisidir. Xəbərdar deyilsə, axmaqdır. Valik, Vəlidə iqtida eləməklə onun hiləsinə hilə ilə cavab verir. Şeyxə inananlar Vəlidə iqtida eləsinlər. İbn-i Məsud, fitnəni sən törətmişdin. Nə baxırsan, bəli sən, mütərmanlar arasında ayrı seçkilik salmışdın, sonra nə oldu? Dünənə kimi Vəlidi pisliyirdin, amma bugün sən ona iqtida eləyirsən. Vəlid, səni də satın aldı? Əbu Musa, elə bilirsən Vəlidlə davan dünyagirlikdən doğur? Bir tərəf olub, heç vaxt dünya işlərinə qarışmayacağını iddia eləyirdin. Dayan sözünün üstündə. Mən Vəlidlə mübarizədən əl çəksəm, günah sayılar. Əlbəttə, əlbəttə günah sayılar. Vəlidi dəstəkləməklə əvvəlki sözünü sən inkar eləyirsən. Niyə? Niyə tam əmin olmadan sən müsəlmana böhtan atıb, hürmətsizlik göstərdin? Mən dediklərimi harada inkar eləmişəm? Bu vaxta qədər Vəlid haqqında məndən nə söz eşidibsizsə, həqiqətdir. Deməli, ona iqtida eləmək düzgün deyil. İqtida eləməsəm, günahkar olaram. Sən dəlisən. Əbu Musa, sən davamsan. Tez aldanırsan. Ayıq ol, imanın əldən gedər. Estağfurullah. Əbizi Beyt, görürsən, nə qədər ki o küfədədir, məqsədimizə çatmayacaq. Diqqətli ol, namazı zayin itirməyim. Allah-u Ekber, Allah-u Ekber. Şəhədu an la ilahe illallah. Şəhədu an la ilahe illallah. Şəhədu anə Muhammedən Resulullah. Şəhədu anə Muhammedən Resulullah. Hiyyə aləs-salah, hiyyə aləs-salah. Hiyyə aləl-felah, hiyyə aləl-felah. Qad qamətis-salah. Yox, Vərdan, yox. Nə qədər ki, Şeyx Kufədədir atdığımız hər bir addım əbəsdir. Əzdilər onun sözü ilə dinarın qisasından əl çəkdilər. Kufə olayları Əliyə çatdırılsa işimiz bitdi. Əli bu ixtilafı araşdırmağa başlasa, zəhmətimiz hədər gedəcək. Dərvazaları bağlayın, şeyxin qasidi gedə bilməsin. Bəs Əbaqutan da deyinəyək. O hər gün bir fitva verir. Əqidəsi yolunda cənfəşanlıq eləyənlərdən qorxma. Əbaqutanın düşməni onun özünün içindədir. Bərdan, mani olma ona. Sərvaxt ol, şeyxin qasidinizlə. Nə olub? Qarışdırmışsan rükətlərin sayını. Cismin mihrabdaydı. Amma ruhun Allahla deyildi. Hardaydın, Vəlid? Qara gözlü qızlar Allahın rəqibləridir. Bayanın gözəl səliqəsi var. Gəl şair! İnanıram ki, dayənin sözləri sənin şeirini zərli batıracaq. Ah, dayə.
Ya taktım. Cevap. Şairane cevaptı. Velidə iqtida etmək haramdır. Şair, borclu olduğun adama iqtida etmək şirk sayılmır? Bilmirəm. Bilmişsə? Şair, sən qafiyyətə uduzmusan, bəli uduzmusan. Köylə şiirlərin özünə qalsın. Məmminlərlə aşığın dərdinə dərman eləyən bir divan tapmışam. İraq məcnunun divanını? Xeyr. Küfə qızının divanıdır. Özü də Fərat qəsidəsi ilə bir cüt qara göz. Mənim axan şeirim Fəratdır. O qara gözlər məni yaşadır. Əmr eləsəniz məhv edərəm qəsidələrimi. Qutam. Bala, yenə ördəyə döndün? Daya, elə bil Fərat çayıdır. Ruhu cavanlaşdırır. Şalan əpşir mi sən daya? Mərcaşı. Niqablı xanım pişirir. Hə? Sən ye, mən yemirəm. Bundan sonra onun pişirdiyi yaş mən ləzzət verməyəcək. Qutamın məsələsini başa düşür. Bəli, neçə ilin qadını olasan, səhrada yaşayasan, digər ki, yoldaşını tanımayasan. Qoyun iti kimi iyi bilir. Şəhk gəlir hər şeyə. O səni çox istəyir. Mən onun pişirdiyi aşı yemirəm. Sən öldürərsən. Dayan, əl saxla. Onun bütün zəhmətlərini yerə vurursan. Tək zəhmətlərimi yox, cavanlığımı verdin, dayı. Pişmansasa git, git! Gedim? Hara? Hara gedim? Vəlid, çox geç açırsan zəncirlərimi. Mən gərək qalam. Hissi verirəm, eləmi? Süfrənin başında oturub yalancı eşqimlə zəhərləyəcəyəm səni. Deyilə, verdiyin vədlərlə qəbiləmdən çırpışdırdığın dəvə kimi iylənirəm. Öz üzümə tüpürək yaş. Mən səhrada yaşayan sadə bir adam idim. O vaxtlar yağlı, şirin dillərinə aldanıb gəlmişdim sənə. Hara, hara gedin? Məni nə bu saraydakı gəlinlər, nə də ki dağda, daşda yaşayanlar tanımırlar, ey yaş! Niyə əsəbləşirsən, ay bala? Bu günümə neçə yaşım var? Sən ki xəbərdarsan. İndiyə kimi onun üçün onlarca gəlinin saçını darayıb bəzək vurmuşam. Hər səhər təzə bir fikrə düşürdü. Bu da indi onun təzə istəyidir. Qutam onun təzə arzusudur.
Kənizlər öz əmirlərinin necə yalancı olduğunu yaxşı bilirlər. Onun ürəyi varsa, o da vəzifə eşqi ilə doludur. Qutamı da bədbəxt eləməyin mənim təki. Vəlid iktirəlik yaradıb. Əbə Qutam bugün Kufə qəbilələri bir-birinə deyib. Aşıq əskindi kimilər Vəlidin puluna avlanıb, Əzd və Əsəd qəbilələri ilə buruşmaq üçün yollar axtarır. Qoşun hazırlayırlar. Əbu Musa Əşəri də həm nala vurur, həm də mıxa. Malik Əjdər Ləxəyi bir gün Vəlidlə müxalif olur, o bir gün sülhə gəlir. Əbə Qutam, küfəllər parçalanıblar. Küfənin fitnə törədənləri məhv olunmasa, and olsun Allaha, sabah ata oğla, qardaş qardaşa qılınç çəkəcək. Küfə məhv olmamış bir iş görmək lazımdır, Əbə Qutam. Şeyx niyə haqqı gizlədir? Fitnə törədənlərdən biri də odur. O əli ilə birləşib, dini təbliğ eləmək əvəzinə Kufədə əlini təbliğ eləyir. Əlinin tərəfdarları bəyyət pozmazlar. Sözsüz ki, Əli Osmandan sonra özünü xəlifə görür. Ona görə də sakit oturub, Osmanın xəlifə taxtından salınmasında iştirak eləmir. Əlini hər şeylə razılaşan kişi sayısa. Xəlifənin bidətlərinə əlinin sakitcə dözüb oturması nədir bəs? Əli də Osman da Qureyşidirlər, ikisi də Əbdülmanafın nəslindəndir. Hər ikisi Peyğəmbərin kürəkəni sayılır. Qohumluqdan başqa əlinin sakit oturmasının özgə bir səbəbi də var. O, Ömərin yaratdığı 6 nəfərli şurada Osmanın rəqibiydi. Belə bir uzaq görənlikdən sonra əlinin xətərli iş tutması, xəlifəyə qarşı qiyam eləməsi ağla sığan söhbət deyil. Əks tədqirdə müsəlmanlar Osmandan sonra Əliyə beyyət edərlərmi? Deməzlər ki, Əli öz rəqibini kənarlaşdırdı və oturdu onun taxtında? Allah bilir. Pişimansan? Nədən? Xəlifəyə beyyəti pozluğundan. Mən öz dini vəzifəmə əməl eləmişəm. Niyə görə peşman olmalıyam? Onda Balqutam hazırlaş. İşi bir dəfəlik həll edək. Xəlifəni aradan götürməyə Kufənin əmiri və şeyxi mani olur. Oğlanlarınla sən şeyx öldür, mən də oğlanlarımla Vəlid öldürək. Razısınız? Dayanın, Vəlidi öldürmək mənim boynuma. Vəlidi öldürmək? Vəlidi öldürmək asan iş deyil. Bacarmazsınız bunu. Əgər düz deyirsənsə, o da şeyxi öldür. Şeyxi siz niyə öldürmürsünüz? Siz niyə görə öldürmək istəmirsiniz? Eləməm də ona görə. Onu nəyə görə öldürmək istəmədiyimizi bilirsən? Vəlidin tərəfdarları dünyagirdilər. Şeyxin tərəfdarları isə imanlıdırlar. Şeyxin tərəfdarları onun imanına ürək bağlayıblar. Vəlidin tərəfdarları isə gözlərini Kufənin xəzinəsinə tikiblər. Əgər şeyx öldürülərsə, tərəfdarları qisas almağa çalışacaqlar. Amma Vəlid ölsə,
xəzinə öz yerində qalacaq. Ağlım kəsmir ki, Kufədə Rəlidin qisasını alan tapıla. Vəlidin qisası. Vəlidin qisasını xəlifə Osman alacaq. Xəlifə Mədinədədir, Kufədə deyil. Bərəkəllah. Əba qutam, nə cəsur qız böyütün sən? Mən razı. Şeyxə biz öldürərik. Qisas istəyənlərlə nə edəcəksən? Şeyx elə öləcək ki, heç kim bizdən şübhələnməyəcək. Bəs sən Vəlidi necə öldürəcəksən? Vəlidi öz yaxınlarından biri öldürəcək. Bərəkəllah. Vəlid, səni eşq oxu ilə öldürəcəyəm. Düşmənimə isə düşmən kimi cavab verəcəyəm. Vəlid, tələs, Kufə bizimdir. Təzəlikcə Kufənin bu iti gözlü qızı pis görür, qulağı ağır eşidir. Neçə gündür gözümə bir təhər görünürsən, qız. Həmişə hər şeyi səndən soruşurdum. Nəsə olub bəlkə? Desəm, qeyrət damarında qanın cürşə gələr. Öz işini mənə tapşırırsan, niyə heyəcanlısan? Kufə şeyxinin fatihəsini oxu. Öldü? Kaş öləydi. Bizim də dərdimiz olmazdı. Ölüyə pərəstiş eləyən küfəllər şeyx üçün onun öz tərəfdarlarından daha yaxşı ağlayırlar. Qutam, yürüyüş elə. Bəlkə küfə ilə bir alaşmalı olduq. Şeyxi şəhərdən çıxarırlar. Qutam! Bu xalçı palazı, qap qaşığı, avadanlığı ataq gedək. Bəs əl işlərini neyinəyəcəksən, bacı? Yuxuda görmüşdüm ki, Kufə qızını gəlin aparırlar. Bədbəxtlikdən yuxun çin çıxmadı. Bu evlə bir yığın uşaqla hara gedək? Biri küləyində, biri qucağında, biri də qarnında adamın laf ürəyi sıxay, evimiz yıxıldı. Susun! Siz gəlinlər ancaq deyilməyi bacarırsınız. Bir də doğub törəməyi. Şeyx Kufədən getsə, Vəlid beyət pozanlarla amansız rəftar eləyəcək. Vəlid bizim əlimizdən yaralıdır. Şeyxi aradan götürəndən sonra o bizi əzəcək. Dönmüşü, hər iki tərəfin murdar olmuş çubuğa.
Küfəllər tamahkar adamlardır. Bugün şeyh-şeyh deyirlər, sabah isə vəldin bir işarəsilə bizim hamımızı çatacaqlar. Nə qədər ki gec deyil, gərək küfədən gedək. Küfədə qalsaq vəldə yem olacaq. Şərəfsiz İbn Vəhab, şərəfsiz! Bilirdi ki şeyh aradan çıxaracaqlar. Onu öldürməyi bizə təklif elədi. Bilirdi, razı olmayacaq. Çarəsiz qalıb vəlidi öldürmək istəyəcəyik. Biz aldandıq. Yaman aldandıq, aldandıq. Ah, çox, lənət olsun. Baktam, hara? Gedirəm axırına çıxan. Axı bir şey olmuyor, niyə narahatsın? Bir şey olmuyor? Vəlid şeyhi küfədən qovsa qəzəblənəcək. Adam axtaracaq ki, cəngə çıxsın onunla. Mən niyə sevinməliyəm? Süb namazını iki nəfərə iqtida eləyən küfəllərə? Əminəm ki, niyyətimizi bilənlər sabah Vəlidlə dostlaşacaqlar. Vəlid bizim niyyətimizdən xəbər tutsa, tərimizi soyar qız. Hansı əsasla? Hansı əsasla? Əsas nədir? Biz küfənin sarmal inəkləriyik. Vəlid həmən dişli canavardı ki, sən onu minbərdə rüsva elədin. Yadımda deyil. Eyvay! Sən mübarizənin yalnız bir tərəfini görürsən, qılıncla qanı. Niyə inanmırsan ki, Vəlidi bircə işarə ilə öldürmək olar? Onda niyə əlini əlinin üstünə qoymuşsan? Düz deyirsənsə öldür Vəlidi, öldür. Vəlid ölüb. Ölüb? Əgər sağ olsaydı, siz küfədə arxayın-arxayın gəzib onu soya bilməzdiniz. Mənim oxum Vəlidin ürəyinə dəyib. Vəlidi yuxuda öldürmüsən, yoxsa xəyalında? Əgər desəm, eşitməyə cürətiniz çatar? De, qulağıma pis söz dəydi. Mən pis söz demədim. Həyatsız, utanmaz. Sənə belə tərbiyə vermişəm mən? Tərbiyə? Verdiyin tərbiyə bu olub ki, hər dəfə qapımız döyüləndə öz otağıma qaçmışam. Qonağa qapı dalından kişi səsilə xoş gəldin demişəm. Haqqım yoxdur anamın qəbri üstünə oxşayıb ağlayım. Allah mənə göz verib ki, yalnız sən istədiyin kişiyə baxım. Ürək verib ki, sən istədiyini tələb eləyim. Özüm istəməyim, özüm görməyim. Bilirdim, eşitməyə cürətiniz çatmayacaq. Elə isə qulağınızı qapayın ki, eşitməyəsiz. Mən Vəlidi Allahın düşməni olduğuna görə rüsvay eləmədim. Mən bununla Vəlidi özümünki eləmək istəyirdim. Əuzubillah min şərrəcəyatin. Ar-rəcimə var-rəcimə. İlahi, günahkarın şərindən qoru məni. İlahi, bağışla məni, bağışla. Bağışla məni, ilahi. Həyasızın bir heyrətsiz. İgidlər bacılarına qılın çəkirlər, yoxsa qardaşlarına. Əbə Qutam, şir ürəkli oğlanlarına de ki, mən çoxdan qızımı diri-diri torpağa bastırmışam. De, sənin qucağında böyümüşəm, qılın çalmaqdan başqa bir şey görməmişəm. De, niyə nədən qaçıram? De ki, mən qızımın qadınlıq ruhunu öldürmüşəm. Mənim Vəlidlə söhbətim Leylinin Məcnunla söhbəti deyil. Məcnunun Məcnunla söhbətidir. Döyüşən qadın görməmsiz? Əgər zirəh giyinmək mənə haramdırsa, qara gözlərim zirəhin işini görür. Dilin iti qılıncdır. Ox və yay isə qaşlarındır. Siz Vəlidin qanını istəyirsiniz, mən isə Vəlidin gücünü tələb eləyirəm. Evimizdə nə qədər ki sənin kimi şeytan var, bərəkət rəhmət uzaq olacaq bizdən. İki parçalaram sən həyasız! Öldür, canını qutar! Sal qınına qılıncı! Sal qınına! Ah!
Qız, bu nə gündür özünü salmısan? Bəbakutam, bu qara günün səbəbkarı sənsən. Sən atalıq eləmişsən mənə, ana olmamısın. Mən kişiyəm. Atalıq eləyə bilərəm. Onda yenə ata ol. De ki, Vəlid kimi Allah düşməni ilə qohumluq eləmək haramdır. Biraz insaflı ol. Olabilsin ki, bu yaxınlarda küfəlilər əmirə qarşı qiyam qaldırsınlar. Şeyhin evində iğnə atsan yerə düşməz, həm onun küfədə qalmağını istəyir. Şeyh nə inir? Cəmaatı səbirli olmağa çağırır. Təhkət səbir? Yox, söhbət küfəlilərin birliyindən gedir. Eşidirsiniz, küfəlilərin birliyi. Neyəyək? Xəlifənin hökmünü icra eləməyək? Hökmün icrasına mani olan küfəlilərdir. Çəkinliyin həlli də onların əlindədir. Əgər bir dəstə şeyhin getməsinə razılıq versə, deməli, yol aça bilərlər. Yəni, küfəliləri bir-birinin canına salaq? Hökmü icra eləməli olsanız və küfəlilərə etiraz eləsələr, onda döyüşdən başqa çıxış yolu qalmayacaq. Küfədə təhlükə yarana bilər, Əbu Zübeydir. Bəs xəlifənin hökmünü icra eləməyək. Mən Əbu Zübeydin məqsədini başa düşürəm, Əşəz. Küfəllərin bir-birinə döyüşü söz döyüşüdür. Qılınc döyüşü deyil. Mənim adamlarım çalışacaqlar qan tökülməsin. Şeyh qardaş qanı tökülməsindən qorxur. Əgər tərəfdarlarını və müxaliflərini görsə, öz istəyi ilə küfədən gedəcək. Mən cəmaatın fikri ilə razıyam. Bəs siz nə deyirsiniz? Niyə demirsiniz? Bu cəmaatın dinini sən bilirsən, Əşəz. Əgər küfədə əmin-amanlıq yaranmasa, Həmədan imarətini ələ keçirmək sadəcə xəyaldır. Küfədəki vəziyyəti nəzarət altında saxla. Şeyxə hörmətli olmasın. Salam, salavatla yola salın. Baş üstə. Həzər abi, gərəksiz də tərpənəsiz. Müxalifləri və tərəfdarları çin-çinə hərəkət edən görmək istəyirəm. Fəqət bu gecəlik vaxtımız var. Gedə bilərsiniz. Şeyx küfədən getməməlidir. Əgər o getsə, biz uduzarıq. Şeyx küfədə qalmalıdır. Kardeşler, sakit olun. Yavaş, yavaş sakit olun. Sakit olun. Sakit olun. Sakit. Kardeşler, siz son namazı da şeyh ilə qıldınız. Niyə evinizə getmişsiniz? Şeyh gərək küfədə qalacağına söz versin. Siz şeyhin sözünü eşitdiniz.
Şeyhin Kufədə qalması xəlifəyə beyəti pozmaqdır. Niyə təkid edirsiniz? Şeyh beyəti pozmasın. Biz onun qalmasını tələb edirik. Xəlifə də bilər ki, küfəllər şeyhlədir. Şeyhin küfədə qalmasına razılıq verər. Onda Vəlid küfədə nə işə baxacaq? Vəlid küfənin əmrini. Qalsın öz yerində. Yaxşı. Küfəlilər sözü bir yerə qoysalar, şeyh küfədə qalar. Şeyh küfədə qalsın. Şeyh küfədə qalsın. Cemaat, qoymayın şeyhiniz küfədən geçsin. Təfriqə törədənləri küfədən çıxarın. Küfədə qalmalıdır. Şeyh getmə, küfəni tərk etmə. Ey cəmat, qoymayın şeyhiniz küfədən getsin. Şeyh küfədə qalsın. Şeyh küfədən getmə. Şeyh küfədə qalmalıdır. Təfriqə törədənləri küfədən çıxarın. Şeyh küfədə qalsın. Getmə şeyh. Dur. Yaltaqlardır, Vəlidə satılanlardır. Ay cəmat, qoymayın şeyh getsin. Biz başsız qalırıq, qoymayın şeyh getsin. Küfəllər verdikləri sözə vəfalıdırlar. Getmə şeyh, bizi tərk eləmə. Şeyh küfədə qalmalıdır. Bir olun Allah eşkinə, hər kim mənim lehimə və ya əleyhimə danışsa, özü istəmədən küfə şeytanının toruna düşəcək. Təfriqədən ikitrəlikdən uzaq olun. Məni xəlifə çağırtdırıb, sözündən çıxmaram, açın yolu. Ya şey, öz boşuna sülgünə getməyə razılıq versən, günahını iqrar eləmiş olursan. Küfə sənsiz zərər çəkər. Hazırda isə küfə, burada olmağımdan zərər çəkir. Ey küfə əhli, bilin ki, insan nəfsinin batinində minlərlə qəbilələr var. Və bu qəbilələrin hər biri şeytan təlimi görmüş qızğın ata oxşayır. Onların cilovunu boş buraxmayın. Öz batininizdəki vəhşi qəbilələri ram eləyin. Siz peyğəmbərlə, nübüvvətlə divar-divara qonşu olan bir tayfasız. Yadda saxlayın, siz elə bir səmanın altında yaşayırsınız ki, onun ulduzları Məhəmmədə baxıb. Elə bir torpağın üstündə gəzirsiniz ki, onun səmasında Allaha yaxın olan mələklər zikr edirlər. Elə bir dildə danışırsınız ki, Allah Teala o dilin köməyi ilə hüccəti bizə tamamlayıb.
Elə bir iş görməyin ki, bizdən sonra gələn nəsillər ərəbləri bu iftihara layiq bilməsinlər. Aman dedikodudan, vəsvəsədən. Aman təfriqədən ki, iti qılınç kimi iman ağacını kökündən kəsib ayırır. Kin saxlamaq əvəzinə bir-birinizlə dostluq eləyin. Hədə qorxu gəlməyə əvəzinə bir-birinizə nəsihət verin. Ulularımız, əcdadlarımız öldülər və öldürdülər ki, biz bir-birimizi öldürməyək, ölməyək. Halal edeyim mənə. Hər kimin məndə haqqı var, indi tələb eləsin. Hər kimə amansızlıq eləmişəm, burada qisasını alsın məndən. Mənə itiram edən hər bir küfəli, Malik Həcdərinə xəyidən ayrılmasın. Bu kişinin dediklərinin, əlinin kəlmələrinə oxşarlığı var. Nə qədər ki, ona qulaq asacaqsınız, Vəlid və Vəlid kimilərdən qorxunuz olmayacaq. Vəfa qılsa, bir də küfiyə qayıdacağım. Müntəzir qalacağım ki, Əzd və Əsəd qəbilələrinin təslim olmaq xəbərini mənə çatdırasız. Sən üçün darxacıyıq, şeyx. Malik, çövrətmə məni. Darxmaq yaman üzr adamı. Mən də əli üçün darxmışam. Allah amanında. Gedək. Cehizin hazırdır mı? Bizim cehizimiz imanımızdır. İmanın? Ya ürəyin? Sən Allah şeyh kimi danışma. Sənin yerin minbər yox, saraydı. Niyə qara giymişsən Nazlı? Biz əzdarıq. Vay, kül olsun başıma. Bəla səndən uzaqdır qız. Özüm də şahidi oldum ki, bu hadisələr Küfə atasını şeyhi özü ilə apardı. Küfə qızları atamız şeyh üçün 40 gün yas saxlayacaqlar. Vay, deməli hələ 40 gün səbr eləməli. Dövsə bilməz Vəlid, ölər. Razılıq versəm də Vəlid ölə bilər. Allah köməyin olsun.